Ağladıb, sızladıb görürsüz siz qızım. Sağ ikən kəfənə bükürlər onu. Bu nə cür qismətdir, bu nə cür yazı. Ömrünü qarazlı gəlinlikdəm. Ağlayan gözünü görən də olmur. Qalbinin yandığını kim biləcək ki? Heç ona, heç ona təsəllüv verən də olmur. Gözündən kədəri kim siləcək ki? Ağlı libas geyinsin təki deyirlər. Nə ata, nə ana yanımda olmur. Verirlər, yətdə düşünməyəllər. Xoşbəhlik gəlinlikdə onunda olmur. Təəssüm yox oldu gül yanağından. Nə olsun atadan cehizi alındı. O qızın kiçicik bir otağında bəlkədən böyük hərsli qaldı. Bu tali qismətlə necə barışsın? Bətnində körpəsini daşıyırdı o. O sönmüş ulduzdu, necə alışsın qaranlıq dünyada yaşayırdı o. Körpəsi dünyaya gəlməmiş hələ. Dağıldı ailəsi çöllərə düşdü. Gözündən yaşları silməmiş hələ. Bətnində körpə ilə dillənir. Gümbə gümməh oldu bu gən səyatı. Getdiyi o yarda vəfasız oldu. Döhdanla şərləndi mənəviyyatı. Beləcə adı da həyəssi oldu. Toyunda xoşbəxtlik arzulayanlar, ağ libas ağ günün izahı deyil. Bu qızın namussuz gəlin sayanlar, bu həyat bu qızın günahı deyil. Uşağa ağlayıb üzü gülməmiş. Hər üzü qaranlıq diyara getdi. O körpə dünyaya qonaq gəlməmiş. Ananın bətində məzara gəldi. Görünürsə ki, belə olur bu son var. Qızları nə üçün puçeyləyirlər? Könülsüz gəlinlik geyəndə onlar sağ ikən həyatdan köç eləyirlər. Sağ ikən həyatdan köç eləyirlər. Köç eləyir.